Şiririm. TikTok'ta atacağım. TikTok'ta atabilmezsiniz, yok. Bacı necə edirsən belə topuş olur. Tort, özü tort burada. 10 dana yumurtadandır. Hə can edirəm. Edanda de. Edanda de. Eləyirsən oca. Baxın dostlar, baxın. Baxın, baxın, baxın. Görsünüz? Var gücümlə basıram. Sonra buraxıram. Görsünüz? Özü qalxır. Mən heç nə eləmirəm. Basıram, görsünüz? Baxın. Bax. Görsünüz? Bax, bax. Özü qalxır, görsünüz? Özü qalxır. Baxın. Mən bişirdiyim biskvitdir, görsünüz? İçinə baxın. Baba, baxın. Əl vuran kimi ovalanır. O qədər yaxşı içkidir. Üzr istəyirəm. Biskvitdir, içlikdir demək istəyirdim. İçkin aydı, ayrı rüsva oldum. O yəni söndür arzu. O sözü salmasan Allah ayıbdır. İçki nə idi zaman dedim. İçlik demək istəyirdim dostlar. Baxın, o qədər yumşaqdır. Baxın dostlar. Görsünüz. Görsünüz. Bax, biskvit olar belə. Sən de özüm özümə qurban. Valla. Öz əllərimi. Öz əllərimi öpürəm dostlar. Bu əllər var. Bu əllərə qurban olum da. Mənim, siz məni daha tərifləmirsiniz. Özüm özümü tərifləyirəm da. Özüm özümü.